Heç vaxtı basmaz düyməni, mütləq ya dirsəyinlə, ya əlində nəsə tutacaq. Şahid olmuşam. Aha, titiz adamlar. Bu müalicəsi var mı? Abssesi bu çox biraz çətin müalicəyə tabi. Ən nevrozların ən çətin müalicəyə tabi olan növü budur. Çünki genetik meyillik var bu növündə sayrışan hallarda. Daha sonra fobiyalar var, qorxular, müxtəlif qorxular var. Məsəl üçün, sosial fobiyalar, ən çox biz rast gəlirik bu dəqiqə. Cəmiyyət işinə çıxmaqdan qorxur. Qorxur ki, gedər, bir söz deyər, səhv deyər və yaxud da ətrafdakılar ona ayıb eləyər. Ünsiyyət qurmaqdan çəkinir, işə getməkdən çəkinir, yəni evə qapanır. Burada sosial şəbəkələrin nə qədər rolu var? Yəni, çox virtuallaşmış ola bilərik mi? Ki, daha sonra real həyatda insanların ünsiyyətdən çəkinək sizcə? Ola bilər, ola bilər. Yəni, biz məsləhət görürük.